qəlbi sınmış insan görürəm. Dayanıb qarşımda lal kimi baxır. Bir zaman etdiyi günahlar indi dönüb göz yaşını gözümdən axır. Bu niyə ağlayır qarşımda mənim? Mən axı düşmürəm başa bu kəsi. Demişsin mənim tək ağlar qalasan görəndə özgə ilə qoşa bu kəsi. Niyə danışmırsan, niyə susursan? Bu halda önümə çıxmayaydın kaş. Gedəndə xoşbəxtəm demişdin mənə. Bəs nədir gözündən süzülən bu yaş? Düşündüm xəyanət eləyib mənə. Getməklə həyatın düzəldi sənin. Yox, axın buraxmaz yaxanı gülüm. Kim bilir başına nə gəldi sənin? Diş saxla başını qarşımda mənim. Axı mən sınmaram deyirdin mənə. Sən ki xoşbəxtliyi onda görürdün. Bəs niyə qayıdıb eylədin mənə? Mən də pis oluram halına sənin. Bu qədər göz yaşın yalandan. Mən bir qəlbi sınmış.